Son dəqiqə. Cristiano Ronaldo bu dəfə saat biznesinə başlayır. Məşhur Portuqaliyalı idmançı karyerasının müxtəlif mərhələlərini əks etdirən saat kolleksiyası seriyasına baxmaq qərarına gəlir. Sizin xəbər olaraq bildiririk ki, Cristiano Ronaldo bu barədə şəxsi Twitter sosial şəbəkəsində paylaşım edib. Ronaldo həmişə öz saat kolleksiyasına sahib olmaq istədiyini, həmçinin bu saatların hər kəsin xoşuna gələcəyinə ümid etdiyini deyib. Qeyd edək ki, Ronaldo daha öncə özünə məxsus ətir, at paltarı, qutus markalarını da yaratmışdır. Xeyirli olsun, ay Ronaldo.